burada büyük rol oynayır. Polisə cəmiyyət də kömək eləməlidir ki, yəni bu kim mübarizə aparırlar polislər narkomaniyaya qarşı. O cümlədən mən dərdim ki, cəmiyyətdə müəyyən bir qrupa yaratmadılar ki, onlar da polislərə kömək eləsinlər. Onda narkomaniyanın bir neçə dəfə azalmış olar. Gənclərə də tövsiyəm odur üçün uzaq olsunlar, özlərini bədbəxt eləməsinlər. Narkomaniya o deməkdir ki, ölüm. Çox sağ olun, Ağsaqqal. Hər ikisində fikirlərinizi öyrəndik. Minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm.